Şirvanşəhər Polis Şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyəsinə, əllərdə saxlanılan odlu silah sursatının aşkar olunmasına, həmçinin dələduzluq və oğurluq əməllərinin törədən şəxslərə qarşı son 15 gün ərzində silsilə əməliyyat tədbirləri həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupundan verilən məlumata görə, qeyd edilən dövrdə şöbə əməkdaşlarının keçirdikləri əməliyyat zamanı narkotik vasitələrin qanunsuz dövriyəsi ilə məşğul olan daha 17 nəfər saxlanılıb. Bu şəxslərin hər bir barəsində polis şöbəsində araşdırmalar başlanıb. Saxlanılan şəxslərdən ümumilikdə 5 kilogramdan artıq olan müxtəlif növ narkotik vasitələr və psixotrop maddələr eləcə də çətənə itkiləri aşkarlanaraq götürülüb. Həmçinin keçirilən əməliyyatlar zamanı şəhər ərazisində oğurluq edən, vətəndaşların etibarından sui-istifadə edərək, onlara qarşı dələduzluq əməlləri törədən, eləcə də qanunsuz olaraq odlu silah saxlayan 3 nəfər şəxs də saxlanılaraq cinayət məsuliyyətinə cəlb olunub. Ümumilikdə 15 gün ərzində keçirilən əməliyyat tədbirləri nəticəsində saxlanılan 20 nəfər şəxsdən 16-sı barəsində şəhər məhkəməsi tərəfindən həbs, 4-ü haqqında isə polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilib. Qeyd edilən faktların hər biri ilə bağlı Şirvan Şəhər Polis Şöbəsində araşdırmalar davam etdirilir. Şəhər ərazisində narkotik vasitələrin qanunsuz dövriyəsi ilə məşğul olan və digər hüquqa zidd əməllər törədən şəxslərin ifşası istiqamətində əməliyyat tədbirləri davam etdirilir, deyə bildirib.